Kurort Turizm İnformasiya Mərkəzi, buyurun. Sizinlə danışan Esmirə Ağayevadır. Sizə necə köməkliyə edə bilərəm? Zəhmət olmasa ad və soyadınızı, iş yerinizi də qeyd edərdiniz. Hansı sanatoriya ilə maraqlanırdınız? Bilgə, çox gözəl. 14 gün oldu. Xanım, qış mövsümü ilə əlaqədar olaraq yollayışlara 20% endirim elan edilib. Siz də Həmkarlar İttifaqının üzvü olduğunuz üçün endirimli dəyərin yalnız 15%-ni ödəyəcəksiniz. Çox sağ olun, təşəkkür edirik. Bildiyiniz kimi, Kurort Turizm İnformasiya Mərkəzi AHİQ-in nəzdində yaradılmışdır. Bu qurumun yaradılmasında əsas məqsəd artıq yollayışların daha əl çatan olması üzvlərimiz üçün və daha sadələşmiş prosedurlarla verilməsidir. Yollayışların verilməsi proseduru gördüyünüz mərkəzdə əməkdaşlarımız tərəfindən üzvləri müraciətlərə əsasında qəbul edilir. Bu müraciətlər həm telefon zəngi ilə ola bilər, həm canlı müraciət formasında ola bilər və bu müraciətlər qəbul edildikdən sonra artıq dərhal müraciət bazasına işlənilir. Bir cəmi bir iş günü ərzində yollayışın verilməsi təsdiq edilir və ya hər hansı bir səbəb varsa imtina edilir. Bu bir gün ərzində həmin müraciət edən şəxsin üzvlük məlumatları, iş yeri məlumatları və s. yoxlanılır. Bu prosedur yekunlaşdıqdan sonra artıq yollayışın verilməsi proseduru həyata keçirilir. Qeyd etmək istəyirəm ki, yollayışın verilməsi proseduru yəni elektron qaydada həyata keçirilə bilir. Yəni müraciəti etdikdən sonra vətəndaş ödənişi onlayn qaydada da edə bilər, bura gəlmədən də edə bilər və hətta yollayışı da skan olunmuş variantını əldə etdikdən sonra ümumiyyətlə müraciətin sonuna qədər, yəni yollayışı istifadə edənə qədər bura yaxınlaşmamaq imkanı da verilir vətəndaşlarımız üçün. Onu da qeyd etmək istəyirəm ki, ümumiyyətlə bu gördüyünüz mərkəz ümumi yollayışın verilməsinin tam rəqəmsallaşmasına qədər ki, keçid dövrü rolunu oynayır. Təbii ki, bu mərkəz fəaliyyətini daim saxlayacaqdır, daim davam edəcəkdir. Ancaq paralel olaraq AHİQ-in əsas planları çərçivəsində yollayışların verilməsi prosedurunun tam rəqəmsallaşması da nəzərdə tutulmuşdur.